Məni adım Qadan Bayfə, Abdurrahman. Frontend 168-ci yürüb dokuma. Frontend qızıqışım ki, dizayn nələrini qızıqqanım bilən ki, webdə sürəşir, duvarcdan bazmanı kəsib. Həm mənə ki, internetdə şu web arqalı bu tutu, reklamalar, nələ, frontenddə başta 6 ay oqlanma. Ki, hazır React növbətmə, şu yarısından banını oxuyatımda, şu orşu 9 ay frontend. Suni intellekt bu, şu məsələn, robotlar, üzvülər, maşinalar, şu həm mənə ki, suni intellekt işlikdən frontend, şu bizə elə adamlara göstərən qısmı, dizayn, düzülüşlər, həm mənə ki, backend desən, o bizə elə göstərməyən qısmı, arka qısmı, mənim aslan 7 kəzib bəliş qısmı. Hazır ki, işə oturan proyektim, Google-lə 7 kəzib bəliş proyekti, bunu həm mənəz var, adamlar seyir idi, basadı, məsələn, ikisi deyəcəsi, ikisi, üçü deyəcəsi, ikisi, üçünü basadı, şundan pul çıxadı, 7 kəzib bələdinə. Arzum, eləcəkdə ki, senior dərs turusu bulur, CTL-də işləyib dərs turusular, çox xatayət dərs turusu olur. Bizə ən başda xata etkənimiz, xatayətsə, dərs turusuluq maqamə səkən deyən fikir gələrdən. Dərs turusu müxtəli çox xatayətsə, üçüncəli təcrübə artadır.